Gəncədə növbəti dəfə sakinlərin problemləri dinlənilib. Əsasən işlə təminatla bağlı müraciətlər üstünlük təşkil edib. Eləcə də ticarət üçün köşkün verilməsi, fərdi yaşayış evinin təmiri, maddi yardım göstərilməsini xahiş edənlər də olub. Şəhərin icra başçısı Niyazi Bayramov 81 mənzilli binanın qazanxanasının təmiri və istifadəyə verilməsi, məhəllə daxili ərazilərdə gecə işıqlandırma sistemlərinin qurulması istiqamətində tapşırıqlarını verib. Qəbulda qaldırılan digər məsələlərlə yenidə tanış olmaq üçün şəhər rəhbəri bir sıra ərazilərdə olub. Sakinlərin qaldırdığı məsələlərlə bağlı müvafiq göstərişlər verib.